Hoş gəlmisiz dəyərli izlədicilər. Son vaxtlar bəzi MMC-lər, tikinti şirkətləri insanları hansı formada aldatdığı ilə bağlı kifayət qədər məlumatlar verilir. Əsasən də hansısa bir ərazidə evləri söküb onun yerində hündür mərtəbəli bina tikəndə şirkətlər sakinlərlə razılaşma əldə edidilər və onu çobuz şəkildə pozullar əksər hallarda. Bura nə daxildir? Yəni müqavilə imzalandır ki, sənə elə burdan də ev veririk. Bu müddət ərzində sən ged başqa yerdə yaşa, o kirayə pulunu ödəyirik. Amma əsas odur olsun ki, bir çox hallarda həmin kirayə pulları vətəndaşlara ödənilmir və yaxud da MMC-lər, MTK-lar üzərindən götürdükləri öhdəlikləri yerinə yetirmirlər. Belə bir analoji bir biabrçı halla şəhid milli qəhrəmanın anası rastlaşıbdı. Görün vəziyyət nəyə çatır ki, yəni insanlar qarşısında bunların hamısı e, bərabərdir. Yəni öhdəlikləri eynidir o MTQ-da, amma e, şəhid, özünün milli qəhrəmanın anası hər halda bu biraz həssas təbəqə sayılandır və bu e, Ziyadddin oğlu adlı bir şirkət MMC e, görün nə qədər özünə arxayındır ki, bu şəhid milli qəhrəmanın Seyidov Mirasgar Abdullahovun anası Seyidova Zenfirə Nağızın başına hansı oyunları açıbdı. Deməli, bunların yaşadığı Xətar rayon ərazisindəki bir evləri plana düşüb, belə deyirlər, loqoda. Və orada bu MTQ bina tikinş edir. Eee, deməli 15.08 2002-ci ildə Ziyadtoğlu MMC-nin rəhbəri Mehdi Rüfət Ramizov oğlu ilə bu xanım arasında bir müqavilə bağlanır ki, biz sizin evinizdə təmir eləyəcəyik, yeni tikilən evi və kirayə pulunuzu ödəyəcəyik. Amma bu süründürməçilik o yerə çatır ki, axırı bu xanım görür ki, pulu ola bilmir, müraciət edir Milli Qəhrəmanları tanıtma İctimai Birliyinə. Yəni o təşkilat bu Milli Qəhrəmanların addının əbədiləşməsi, ümumiyyətlə onların problemi ilə məşğul olan aktiv bir təşkilatdır. Rəhbəri də Elşən Uluxanlıdır. Bunlar Erşan Uluxanlı və digər təşkilatın üzvləri, rayon təşkilatlarının rəhbərləri gediblər bu problemi araşdırmaq üçün. Nərmanov rayonunda bu şirkətin ofisi var, orada qısna Elvin adlı bir şəxslə görüşürlər. Elvin bu 22 min borcun olduğunu təsdiqləyir və deyir ki, hər ay əvvəli gəlib bizdən pulu götürərsiz. Təşkilatın rəhbəri və şəhid anası Milli Qəhrəman anası razılaşırlar ki, bu pulu Elşən müəllim gəlib hər ayın əvvəli təəssürat çəkməsini götürüb xanımə çatdıracaq. Və bu vaxt nömrə də verirlər. Ondan sonra Elşən müəllim şikayətində bildirir ki, bu adamı tapmaq mümkün olmur. Cəh telefona cavab verir, cavab vermir və nəhayət bir uzun bir sürən çabalardan sonra bununla görüşürlər və deməli həmin Elvin şirkətinin təmsilçisi cəmi 3000 manat pul verir və ondan sonra itirir. Yəni bu adamın nə telefonlara cavab verir, nə də bu milli qəhrəman anasının pulunu qaytarır. Hətta bizə onunla şirkətdə bildirilir ki, o milli qəhrəman anası deyib çıxır, nə olsun milli qəhrəman anasısan, eee sizə də yalvarın ki, mən sizin pulunuzu verim. Bak, belə bir ifadə də o milli qəhrəman anası adından ə, bizə müraciətdə bildirilir. Bu biabürçü bir haldır. Yəni ə, bu şirkət indi görün özünə nə qədən arxaəndir ki, nə qədən bu özbaşınalığa rəvac verib ki, belə bir həssas təbəqənin nümayəndəsinə qarşı belə özbaşınalıq edir. Görün indi bu sayda adamların hüquqlarını bilməyən, səsini harasa çatdıra bilməyən vətəndaşların başına nə oynadan açırlar. Qeyd etdim ki, şəhid milli qəhrəmanlar təntiqi ictimai birliyi bununla bağlı ölkə rəhbərliyinə, hüquq mühafizə orqanlarına şikayət edibdi. Təşəkkür edirəm.